Niderland Krallığının Rotterdam şəhərində keçirilən Avroviziya 2021 mahnı müsabiqəsinin ikinci yarım finalı başa çatıb. Müsabiqənin ikinci yarım finalında 17 ölkə, San Marino, Estoniya, Çexiya, Yunanistan, Avstriya, Polşa, Moldova, İslandiya, Serbiya, Gürcüstan, Albaniya, Portugaliya, Bolqaristan, Finlandiya, Latviya, İsveçrə və Danimarka çıxış edib. Bütün ifalar dinlənildikdən sonra Avroviziya 2021 mahnı müsabiqəsinin ikinci yarım finalında səs vermə keçirilib. Səs vermənin nəticələrinə əsasən ikinci yarım final mərhələsindən final mərhələsinə adlayan ölkələr Albaniya, Serbiya, Bolqaristan, Moldova, Portugaliya, İslandiya, San Marino, İsveçrə, Yunanistan və Finlandiya olub. Ümumilikdə final mərhələsində Azərbaycan, Norveç, İsrail, Rusiya, Malta, Litva, Kipr, İsveç, Belçika, Ukrayna, Albaniya, Serbiya, Bolqaristan, Moldova, Portugaliya, İslandiya, San Marino, İsveçrə, Yunanistan və Finlandiyanın iştirakçısı çıxış edəcək. Xatırladaq ki, müsabiqənin birinci yarım finalında ölkəmizi təmsil edən Samirə Əfəndi finala vəsiqə qazanıb. O, Mata Hari mahnısını ifa edib. Təqdim olunan bəstənin müəllifləri Niderlandlı Emmy van der Veel, Josh Earl və Luke van Birsti. Azərbaycan təmsilçisinin ifa edəcəyi Mata Hari lirik mahnısı 1. Dünya Müharibəsində casus kimi günahlandırılan Niderlandlı egzotik rəqqas Mata Hari'nin həyatından bəhs edir. Qeyd edək ki, müsabiqənin final yarışması mayın 22-sində keçiriləcək. Sayca 65-ci olan Avroviziya mahnı müsabiqəsi ötən il pandemiya səbəbi ilə təxirə salınıb.